Salam dostlar, deməli dəniz qırağına gəlmişəm və istədim beləncəsində bir dənə video çəkim. Biz kapitalizmdə sözsüz ki, uğurun pulla ölçüldüyü bir yəni dövrdə yaşayırıq. Yəni kapitalizmin elə mənası pul olduğuna görə, yəni uğur da yəni pulla ölçülür. Baxın, biz dəniz qırağına gəlmişəm. Burada fərqli-fərqli yəni sosial yəni fərqli statusda olan insanlar var. Yəni eləsi var 1000 manat qazanır, eləsi var 10.000 qazanır, 5.000 qazanan var, daha az qazananlar var. Yəni burada əsas sual o çıxır ki, yəni bəs nə etmək lazımdır ki, biz uğurlu olaq. Burada da ən yaxşı eləyə biləcəyimiz məsələlərdən biri odur ki, bunu Tony Robbins də deyirdi ki, kapitali yəni ki modelləməkdir. Modelləmək yəni başqa uğurlu insanları müəyyən eləyib onların necə uğur qazandığını kopyalamaq demiyək, oxşarını eləməyə çalışmaq, yəni öyrənmək və tətbiq eləmək. Bunun da ən yaxşı edə biləcəyimiz yolu kitab oxumaqdır. Çünki kitab oxumaqla biz bunu, yəni kitab, ya da düzgün olan kitabları oxumaq, hər kitabı yox, düzgün olan kitabları. Buna görə də mən sizə başlayacağınız bir neçə kitab nümunəsi seçə bilərəm. Bunlardan məsəl üçün Kəskin Kənar var, Slide Edge kitabı var, amma Tony Robbins'in kitabları da var ki, onlarla da başlaya bilərsiniz.